Bizim region çox həssas bir regiona çevrilməkdədir və bu daha çox iqlim dəyişmələrinin təsiri altında baş verir. Qiymətləndirilən milli kommunikasiyalarda, milli sənədlərdə artıq bütün region dövlətlərinin su ehtiyatlarının iqlim dəyişmələri təsiri nəticəsində 30%-ə qədər azalacağı gözlənilir və bu bizim gələcəyimiz üçün çox böyük bir təhdiddir. Ölkəmizin digər ölkələrdən başqa bir xüsusiyyəti də onun aşağı axın ölkəsi olmasıdır ki, bu həm iqlim dəyişmələri nəticəsində, həm də getdikcə artan su tələbatı fonunda bizim ölkəni daha ciddi problemlər qarşısında qoyacaq ki, belə ki, həm Türkiyə, Gürcüstan, Ermənistan ərazisində də həm suya tələbatın artması, həm çirklənmələrin baş verməsi, həm də iqlim dəyişmələrinin təsiri Azərbaycana gələn su ehtiyatlarını azaldacaqdır. Bəs nə etmək lazımdır? Biz ilk növbədə sudan istifadəni prioritetləşdirməliyik. Əlbəttə ki, içməli su kimi götürülən su ən vacib bir su kimi gündəmə gəlməlidir ki, biz bu suyu içməli su kimi götürürük və ondan istifadə edirik. Lakin bununla yanaşı biz həm də kənd təsərrüfatı məqsədləri üçün su götürürük. Biz ilk növbədə su itkilərini hesablayıb nə qədər suyun israfa getdiyini hesablamalıyıq. Məsələn, Bakı şəhərində bu günləri sistemə verilən suyun təxminən 50%-ə qədəri itkiyə gedir. Və bu itki əslində çox böyük bir itkidir. Başqa bir məsələ burada alternativ sulardan istifadə ilə bağlıdır. Elə Bakı şəhərinin özündə əmələ gələn çirkab sularını yenidən təmizləyib içməli su kimi istifadə etmək olar, həm də təmiz bir şəkildə parkların, bağların suvarmasında istifadə etmək olar ki, bu da əlbəttə ki, su mənbələrindən əlavə götürülən suyun miqdarını kəskin şəkildə azalda bilər.